həm sənə məxsusdur. Səndən başqa ibadla haqq məbud yoxdur. Sən təksən, sənin heç bir şərikin yoxdur. Ey məndən, ey göyləri, yerləri yaradan, ya Zəlcəlal və İkram, ya Hayy ya Qayyum. Allahım, səndən diləyirik və şəhadə edirik sən Allahsan. Səndən başqa ibadla haqq məbud yoxdur. Sən təksən, heç kimə möhtac olmayan, doğmayan və doğulmayan, tayı bənzəri olmayansan. Ya Hayy ya Qayyum, ya Zəlcəlal və İkram. Ey Rəbbimiz, sənə güvənirik. Duamızı geri çevirmə. Dualarımızı qəbul elə. Bizi məhrum olanlardan etmə. Bizi tək qoyma ey Rəbbimiz. Bizləri Arafa gününə yetişdir. Bizləri bayrama yetişdir. Bol-bol dualarımızı edənlərdən eylə. Arafa günü bizləri dualarımızı qəbul olunanlardan eylə ey Rəbbimiz. Çünki sənin mərhəmətin sonsuzdur. Kərəmin boldur ey Rəbbimiz. Səndən başqa Rəbbimiz yoxdur. Yalnız sənə ibadət edir. Yalnız səndən kömək istəyirik. Dərdimizi, ehtiyacımızı yalnız sən bilirsən ey Rəbbimiz. Səndən istəyirik, səndən bağışlanma və afiyət, salamatlıq istəyirik. Allahım, işlərimizi bizim üçün düzəlt və gözəl eylə. Allahım, halımızı islah eylə, bizə şəfa ver, bizim yardımçımız və dayağımız ol. Ey Rəbbimiz, bizə bu dünyada gözəllik ver, ahirətdə də gözəllik ver və bizi cəhənnəm əzabından qoru. Ey Hey, daimi diri olan, ey Qayyum, hər şey idarə edən, sənin rəhmətinə sığınırıq. Ey Rəbbimiz, ey uçsuz bucaqsız xəzinənin sahibi, ey səxavəti sonsuz Rəbbimiz, ey nemət qapılan daim açıq olan Rəbb, səndən istəyirik ey Rəbbimiz. Övladlarımızı qoru, övladlarımızı salih qullarından eylə, övladı olmayanlara salih övladlar nəsib eylə ey Rəbbimiz. Sən hər şeyi asanlaşdıransan ey Rəbbimiz. Ruzumuzu bol bərəkətli eylə, kimin nə istiyarısı varsa istəyini, arzusuna çatdır ey Rəbbimiz. Ey Rəbbimiz, duaları qəbul olan qullarından eylə bizləri. Ey Rəbbimiz, bu cümənin son saatlarında, Zilhiccə ayında, ən bərəkətli, ən dəyərli vaxtlarda sənə sonsuz həmd sənalar olsun. Ey Rəbbimiz, evladlarımız salih qullarından eylə, evladlarımızın ruzusunu bol eylə, evladlarımızı gözümüzün nuru eylə, başımızın tacı eylə. Ey Rəbbimiz, dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eylə. Ey Rəbbimiz, həyatda olan valideynlərimizin ömrünü uzun, xeyli, bərəkətli eylə.